Ben maşın almışam, başka rejonun qeydiyyatındadır. Maşını öz rayonumun qeydindən keçirtmək dönüşdür, kimə müraciət etməliyəm? Bilmək istəyirəm ki, Azərbaycanda AT mütəxəssislərin bilik səviyyəsi nə qədər? Bizim bölgədə artıq neçə vaxtdır arxeoloqlar işləyib. Bilmək istəyirəm, ərazidə hansı yeni tapıntılar aşkarlanıb. Sualım budur ki, qaşları tatoş elətdirmək zərərlidirmi? Regionun sualı öz işinə başlayır. Komandamız bugün suallarınıza arxeoloq, hüquqşünas, kosmetoloq və İKT mütəxəssisindən cavab alıb. Bilmək istəyirəm ki, Azərbaycanda AT mütəxəssislərin bilik səviyyəsi nə qədərdir? Bilik səviyyəsi üçün işə götürənlərə biz belə bir suallandırmışdıq. Nə dərəcədə qani edir sizi IT məzunların bilikləri? Qeyd edim ki, onların 60% işə götürənlərdən gedir söhbət. IT məzunların bilik səviyyəsinin, nəzəri bilik səviyyəsinin kifayət qədər olduğunu qeyd etsələr də, onların praktiki biliklərini, praktiki vərdişlərini bir qədər, yəni belə yanaşmırlar, onların bir qədər aşağı olduğunu. Bu da bilirsiniz, araşdırılır, nədən irəli gəlir. Ümumiyyətlə, IT sferası, elə ki, burada çox böyük inkişaf var. Elə sürətlə gedir ki, yəni o yeni biliklər, yeni texnologiyalar meydana gəlir və onları tez bir zamanda mənimsəyib tətbiq etmək özü bir problemlidir. İlk növbədə IT laboratoriyalar, yəni IT ixtisas təhsili verən bizim ali təhsil müəssisələrimizdə IT laboratoriyaların miqyası genişləndirilməsidir. Onlar yeni texnika ilə təchiz olunması, onların maddi texniki bazasının gücləndirilməsi, daha sonra isə elm ilə təhsilin inteqrasiyası məsələsi. Yəni bildiyiniz kimi elmi tədqiqat müəssisələrində çalışan mütəxəssislər daima o yenilikləri izləyirlər. Yəni daha məlumatlı olurlar və bu baxımdan elmi tədqiqat müəssisələrində çalışan mütəxəssislərin təhsilə cəlb olunması, onların auditoriyalarda bu müvafiq fənlərin deməli tədrisində iştirakın ola bilər. Daha sonra isə ali təhsil müəssisələrində işləyən müəllim professor heyətinin özünün, yəni bununla mən böyük hörmətlə yəni onlara yanaşıram, lakin təbii ki, yəni onlar vaxtaşırı olaraq bu yenilikləri öz deməli tədris prosesində nəzərə almalıdırlar. Bizim bölgədə artıq neçə vaxtdır arxeoloqlar işləyib. Bilmək istəyirəm, ərazidə hansı yeni tapıntılar aşkarlanıb. Deməli, bilirsiniz ki, Axsu arxeoloji ekspedisiyası deməli Azərbaycanın yəni iki böyük şəhərini indiyə qədər deməli tədqiq eləməklə məşğuldur. Bunlardan birisi xanlıqlar dövrünün paytaxt şəhəri olan Axsu, Yeni Şamaxı şəhərinin deməli qalıqlarının aşkar olunması və konservasiyası və təbliği ilə bağlı idi. Bu orta əsr Axsu şəhəri arxeoloji turizm kompleksi, yəni adı ilə də məlumdur və son zamanlar turistlərin də o istiqamətdə, yəni hərəkəti təqdirə layiqdir. Yəni Azərbaycan içi olsun, Azərbaycandan kənarda olsun, insanlar bura maraq göstərirlər. Amma biz yeni bir son orta əsr şəhərindən başqa yeni bir şəhərin ilk orta əsrlərə aid və Qafqaz Albaniyasının belə ən cəngavər hökmdarlarından birisi olan Cavanşirin də mənsub olduğu Mehranilərin o ilk şəhərlərindən biri Mehrəvan şəhərinin deməli tədqiqatı ilə məşğuluq professor Qafar Cəbiyevin rəhbərliyi ilə Axsu arxeoloji ekspedisiyası artıq 2500 kvadrat metrə yaxın sahədə yay demədən, qış demədən deməli tədqiqatlar aparır və doğrudan da çox maraqlı nəticələrimiz var. Roma, Bizans, Sasani dövrünə aid sikkələr aşkar olunub və bu onu göstərir ki, şəhər 100 ilin, 200 ilin şəhəri deyil, şəhər təxminən 7-8 əsr deməli, mövcud olmuş bir şəhərdir. Çox maraqlı tapıntılarımız var. İstər məsələn deyək ki, bu il 2015-ci il Avropa oyunları ilə yəni, yadda qalır. Biz də o dövrün oyunlarına, xüsusən də bizim nərd yəni, oyununun ilk orta əsrlərə aid, 3-cü əsrə aid tapıntılarını üzə çıxarmışıq. Zərlər var, nərd daşları var. Yəni belə maraqlı deməli tədqiqatlarla yadda qalır.
Bəs görəsən, ölkəmizdə aparılan arxeoloji tədqiqatlarda işin effektivliyini artırmaq üçün müasir texnologiyalardan istifadə edilirmi? Novosibirsk Dövlət Universiteti ilə biz hal-hazırda yerüstü araşdırmalarla, daha doğrusu yerin altında geomagnit araşdırmaları başlatmışıq və inanıram ki, onun da nəticələri bizim üçün maraqlı faktlar vermiş olacaq. Yəni Mehrevan abidəsində və eləcə də biz abidənin bundan sonra üzəri örtülmədən necə konservasiya oluna biləcəyi ətrafında işləri aparırıq. İtaliyanın Kalabriya Universiteti və Mədəni İrsin Konservasiyasında Gənclər Beynəlxalq Asosiasiyası var, YOKOKU. Onlarla bir yerdə çiğ kərpiç və çay daşı və ümumiyyətlə yəni, dikinti materiallarını hansı şəkildə üzəri örtülmədən nanomateriallar vasitəsilə konservasiya edə bilərik. Onun üzərində laborator işlər davam edir. Yəni, təkcə arxeoloji tədqiqat aparılmır, həm də onun konservasiyasına əlaqədar baş sındırılır. Sualım budur ki, qaşları tatuaj elətdirmək zərərlidirmi? Yaşla əlaqəli xanımlarımızda saç dökülməsinə ki məruz qalırlar. Bu halda qaşlarda da seyrəkləşmə baş verir. Buna görə də permanent makiyaj bu xanımlarımızın çox köməyinə gəlir. Belə halda ancaq bu sterilliyə çox diqqət yetirilməlidir. Bunu steril şəraitdə, yəni iynələr individual hər bir xanım üçün açılmalıdır, başlıqlar olmalıdır, yəni bir dəfəlik istifadə üçün. Buna çox diqqət yetirilməlidir ki, burada yəni həm infeksiya, həm də gələcəyi üçün xəstəliklərə yoluxma ehtimalı az olsun. Yəni, burada gepatitləri biz spitdən tutmuş gepatitlərə qədər yoluxma ehtimalı ola bilər. Həmçinin, məsələn, tatuajın fəsadları deyəndə, biz biraz geriyə baxsaq, yəni 7 il, 10 il bundan öncəyə biz xanımlarımızda yaşıla çalan, göyə çalan, qırmızıya çalan qaşları görə bilərdik. Bu da, yəni, kimyəvi boyalardan istifadə edirdi istifadə vaxtı. İndi artıq bunlarla biz üzləşmirik. Təbii boyalardan istifadə olunur, tatuaj vaxtı. Həmçinin deməli bu boyalar təbii və bitki mənşəli olduğuna görə rəng dəyişikliyinə uğramır. Ancaq fəsadlar deyəndə ki, əgər daha dərinə işlənsə, əlbəttə burada çapıqlara rast gəlmək mümkün olar ki, daha dərinə işləndikdə çapıq yarana bilər. Və yaxud kimdə keloidda meyillilik varsa, keloid çapıqlarına rast gəlmək olar. Həmçinin əgər tatuaj olunanda, orada da bilmək lazımdır ki, məsələn, əgər hamiləliyin birinci 3 ayında və yaxud da ki, laktasiya dövründə, yəni uşağa süd verən xanımlarımız birinci 3 ayda tatuaj etməmək daha məqsədə uyğundur. Orada artıq infeksion xəstəliklər, dəridə olan gerpesdə və yaxud da ki, bəzi onkoloji, autoimmun xəstəliklərdə tatuaj etməmək lazımdır. Mən maşın almışam, başqa rayonun qeydiyyatındadır. Maşını öz rayonumun qeydinə keçirtməyə dönətir ki, mən müraciət etməliyəm. Bunun üçün Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı ilə yol hərəkəti qaydalarında dəyişiklik olundu. Hər bir vətəndaş özünün belə deyə, yaşadığı, qeydiyyatda olduğu rayonun dövlət yol polisinin şöbəsinə müraciət edə bilər və orada rahat bir şəkildə belə deyək, dövlət qeydiyyat nişanını dəyişə də bilər, maşını sotata sala bilər. İpotekada ilkin ödənişin ləğvi ehtimalı varmı? Bu suala dəqiq cavabı sabah regionun sualından alacaqsınız. Biz izləyin.